Salam, hər vaxtınız xeyir olsun. Bir neçə gün mən istəyərdim danışım ruhani silahlar haqda. Və demək istəyirəm ki, Allahın təminatı bizim həyatlarımızda nə boyda olursa olsun, ancaq əgər mən onun haqqında bilmirəmsə, əgər mən bilmirəm ondan necə istifadə edeyim, necə işə salam, çox güman ki, mən özümü çox vaxt uduzmuş hiss eləyə bilərəm. Və deyə bilərəm, o təminatın mənə çox da xeyri yoxdur. Sadəcə çünki mən məlumatlı deyiləm və bilmirəm o təminatla neyiniyim. Bugün bu haqda danışırıq. Mən bilmirəm, olub mu o his sizdə yoxsa yox. Yəni, məndə olub və düşünürəm ki, bu doğrudan da vacib olan bir mövzudur ki, mən özümü ləkələnmiş hiss eləyirəm. Ona görə yox ki, mən nəsə eləmişəm, amma ona görə ki, mən nəyisə eşitmişəm, ona görə ki, mən nəyisə görmüşəm. Mən harasa girmişəm o yerə, hardakı insanlar öz dərdlərindən danışırdılar. Bu ağır olan bir söhbətdir və sonra mən çıxıram oradan və mən özümü yüklü, yüklə hiss eləyə bilərəm, ağır hiss eləyə bilərəm. Sanki onlar mənə də nəsə ötürüblər, sanki bir ləkə yapışdırıblar mənə. Bugün üçün Bibliyadan 3 parça oxuyuruq və başlayırıq Levillərə 11-ci fəsil, deməli 35 və 36-cı bəndər. O heyvanlardan birinin leşi üstünə düşən hər bir şey murdar sayılsın. İstər təndir, istərsə də ocaq sökülsün. Çünki murdarlanıb. Onlar sizin üçün murdar olsun. Murdar, natəmiz. Əhdi ətik, Musanın qanunu. Nəsə toxunur, gəlin deyək ki, natəmiz bir şey toxunur adi bir şeyə. Gəlin deyək, stola və yaxud hansısa kitaba və yaxud gəlin deyək, mənə toxunur. Və mən Musanın qanununda yaşayıram, mən natəmizəm, mən murdarlanmışam. Bibliya deyir ki, əgər bu təndirdirsə və yaxud hətta ocaqdırsa, bu dağılmalıdır. Çünki bu artıq murdardır. Növbəti bənd. Ancaq su bulağı yaxud su ambarı pak sayılsın. Sonra yenə yazılır. Bu heyvanların leşinə toxunan hər kəs murdar sayılsın. Burada heyvanların leşindən söhbət gedir. Ancaq Levillərdə bu mövzu çox tez-tez təkrarlanır. O insan ki, leşə toxunur, ölüyə toxunur, o insan ki, hansısa murdar bir şeyə toxunur, yəni natəmiz, və yaxud cüzam xəstəliyi olan insana toxunur. O insan natəmizdir, murdardır. Mən düşünürəm necə bugün mən belə bir abu havada ola bilərəm. Mən girirəm bu cür abu havaya, natəmiz bir abu havaya. Bəlkə problem var orada, bəlkə günah var. Və sonra çıxıram. Mən özümü murdarlanmış, ləkələnmiş hiss eləyə bilərəm. Ancaq su bulağı yaxud su ambarı pak sayılsın. Nəyə görə Mətta'nın müjdəsində, deməli 8-ci fəsil, burada yazılıb. İsa dağdan endiyi zaman böyük bir izdiham onun ardınca getdi. Bu zaman cüzamlı bir adam yaxınlaşıb, Ya Rəb, əgər istəsən məni pak edə bilərsən, deyərək ona səcdə qıldı. İsa əlini uzadıb, ona toxundu və dedi, istəyirəm, pak ol. Dərhal bu adam cüzamdan pak oldu.
Çox adamlar soruşurlar, niyə Məsih toxundu cüzamlıya? Axı onda o natəmiz sayılırdı. Axı onda o murdarlanırdı. Ancaq nə baş verdi? Cüzamlı təmizləndi. Yəhyanın müjdəsi 4-cü fəsil 14-cü bənd. Deməli, gəlin, tapın bu bəndi. Mənim ona verəcəyim sudan kim içsə heç vaxt susamaz. Lakin ona verəcəyim su onun daxilində əbədi həyat verən bir su qaynağına çevriləcək. Mənim ona verəcəyim su onun daxilində əbədi həyat verən bir su qaynağına çevriləcək. Levillərə 11. Su bulağı yaxud su anbarı təmiz sayılsın. Çünki təmizləyən odur. O ləkələnə bilməz, o təmizləyəndir. İsa Məsihin daxilində su bulağı var idi. O toxunub və o yudu cüzamlını. O vaxt ki, mən daxil oluram, o yerə harada ki, bilirəm narahatçılıq ola bilər. Və yaxud o vaxt ki, mən artıq oradan çıxdım və o his ki, mən ləkələnmişəm, məndə birdən oyanır. Bu bəndlər silahdır mənim üçün. Mən deyirəm, yox. Mənim daxilimdə həyat verən su qaynağı var. Rəbbin ruhu. İsa Məsih ləkələnməyib. O harada otururdu, harada nəyi eşidirdisə, hansı abu havada olurdusa, o su bulağı idi, su qaynağı idi. O yuyurdu atmosferi orada. Və biz də elə, o vaxt ki, biz ehtiyac görürük, hətta kimsə pisliyi içində yaşayır, kimsə bəlkə kiminsə ifşada ehtiyacı var, kimsə bəribat həyat yaşayır, bəlkə kimsə dəyişə dərdin içindədir. Mən qorxmuram ki, o məni ləkələyəcək. Mənim içimdə su qaynağı var. Mən gedəcəm, mən Rəbbin ruhunu ora gətirəcəm. Mən şəfa gətirəcəm. Mən ləkəsiz oradan çıxacam. Mən istəyirəm ki, düzgün başa düşəsiniz. Bu demək deyil ki, biz pisliyi səslənən yerə gedirik bilə-bilə ki, sadəcə qulaq asaq o pisliyə ki, sadəcə qulaqlarımızı açaq o pislik üçün. Ancaq o vaxt ki, mən oradayam artıq və yaxud o vaxt ki, mən ehtiyac görürəm, görürəm ki, mən xidmət eləyə bilərəm. O vaxt ki, Rəb məni aparmaq istəyir o yerə. Mən bilməliyəm, bu mənim silahımdır. Mən bilməliyəm, su qaynağı çirklənə bilməz. Mənim daxilimdə olan həyat su qaynağı. Yalnız xeyir dua gətirə bilər o yerə.